Birləşmiş Ştatlar Konqresinin büdcə komitəsinin iclasında Ermənistanın 40 milyon yardım istəməsi Azərbaycan tərəfinin etirazına səbəb olub. Müxtəlif dövlətlərə, təşkilatlara və partiyalara 2016-cı ilin büdcəsindən maliyyə vəsaitinin ayrılması ilə bağlı dinləmələrdə Azərbaycan nümayəndəsinin məqsədi Ermənistanın Vaşinqtondan daha çox pul qoparmasının qarşısını almaq olub. Onsuz da Birləşmiş Ştatların tərəflərə indiyə qədər ayırdığı vəsait arasında fərq 2 dəfədən də çoxdur. Kongresdəki dinlənələrdə müxtəlif ölkələrin nümayəndələri, eləcə də Azərbaycan təşkilatı və 2 erməni diaspor qurumu iştirak edib. Ermənilər həmişə olduğu kimi Azərbaycan və Türkiyə əleyhinə çıxışlar ediblər. Azərbaycanın Ermənistanı mühasirədə saxladığını iddia ediblər. Dinləmələrdə Azərbaycanı təmsil edən Amerika Birləşmiş Ştatları Azərbaycanlıları şəbəkəsinin həmsədri Bədir Məmmədli isə Ermənistanın işğalçı Rusiya yönümlü siyasətini nəzərə alaraq Konqresin rəsmi İrəvana hərbi yardım göstərməməli olduğunu qabardıb. Hərbi yardımın göstərilməsi o deməkdir ki, Ermənistan öz işğalçı siyasətini daha da gücləndirəcək. Eyni zamanda Qarabağa humanitar yardım adı ilə pulun ayrılması da Azərbaycan nümayəndəsinin etirazı ilə qarşılanıb. Bu yardım qətiyyən Azərbaycanın xalqının, Azərbaycan dövlətinin tələblərinə uyğun deyil və Azərbaycanın ərazisi bütövlüyünə hörmətsizlik deməkdir. Çünki eyni problem digər qonşu respublikalarda var, məsəl üçün Krım, Abxaziya, Osetiya nəzərdə tuta bilərik və mən bildirdim ki, əgər Amerika bu dövlətlərə bu yardım göstərmirsə, yəni bu yenicə işğal altında olan torpaqlara yardım göstərmirsə, nəyə görə onda Qarabağ yardım göstərməlidir və bütün bunlar Azərbaycan dövləti ilə, Azərbaycan xalqı ilə razılaşdırılmalıdır. Ermənistan nümayəndələri Birləşmiş Ştatlar hökumətindən 40 milyon dolların ayrılmasını istəyib. Əgər əvvəllər Dağlıq Qarabağa birbaşa yardım edilirdisə də, rəsmi Bakının kəskin etirazından sonra son 2 ildə yardımın adı dəyişdirilib və dolayı yolla pul ayrılır. Əsasən humanitar yardım yolların çəkilməsi, xəstələrə kömək və digər bu kimi bəhanələrlə maddi vəsait ayrılır. İndiyədək Birləşmiş Ştatlar hökuməti Azərbaycana 1, Ermənistana isə 2,2 milyard dollar yardım ayırıb. Bundan başqa ilk dəfə olaraq pulun ayrılması ilə bağlı təmsil olunan ölkələrin nümayəndələri Konqresdə çıxışlar ediblər. Bundan əvvəl isə sadəcə yazılı şəkildə müraciətlər edilirmiş.